heyvanlarımla meşgul idim. 15 tane malım var idi. Gizdim banka, artırdım onu. Damdaş çıktım, fermada böğründeydi. İndi bir dəqiqə hal-hazırda heyvanı damdan çıxadıb qırağa bıraxmağa imkanım yoxdur. Gəlib o səbəbdə kəndinin dalını alıblar. Heç əkmirlər də. Heyvan da saxlanılmır. Boş-boşuna qalıb orada. Ölüşləri kim alıb? Gələndə bir maşınla gəlirlər, gedirlər. Sahələ də bomboşdur orada. Bələdiyyədir, icra başçısıdır. Kimsə bizə kömək etsin, ölüş alsın versin bizə. Mən burada heyvan saxlayırdım. Banka girmişdim, danışdığım kimi burada heyvan saxladım. Bu adam buranı ölüşü yandırır. Qaz tələf edib yandırıb, qazı buranı baba belə bir icrası olmaya. Bu kəndin ölüşü ola-ola, inkişaf ola-ola. Özündən başqa-başqa adama icra verir. Nə bundan xeyir görmürüm, nə fikir eləmirəm. Deməli, həmin torpaq sahəsi Lətifov, Elnur Qalib oğluna məxsus olan torpaq sahəsidir. O da o vaxtı bələdiyyədən tam qanunlu şəkildə müqavilənin icarəyə götürmüş torpaq sahəsidir. Haradasa təxminən 2006-2007-ci illərdə icarəyə götürülmüş torpaq sahəsidir. Həmin torpaq sahəsində qanuni olaraq istifadə edir vergisinin ödəmə şərti ilə. Yəni, heç bir qanun pozuntusu yoxdur, qanuni şəkildə də torpaqdan istifadə edir. Biz o icarəçi ilə də dəfələrlə danışmışıq, heç bir etiraz eləmir. Yəni, o özü ilə də görüşəndə deyir ki, məhsulumu yığandan sonra, yəni həmin vətəndaşların gəlib orada heyvan qarı otarmasına heç bir etirazını göstərmir. Həmin kəndin özlərinə də pay torpaq sahəsi verilib. Hər adam başına o vaxtı islahat vaxtı 1,86 hektar. Yəni bir ailədə məsələn 6-7 nəfər varsa təxminən 10 hektardan yuxarı pay torpaq sahələri də var. Yəni mütəmadi olaraq əkindən qabaq, qış vaxtlarında həmin torpaq sahələrində ki, direnlərin başlarında da heyvan otarmaq mümkündür. Yəni ki, onların hər bir kəsin, yəni ki, orada özünə 1 hektar 86 sotuqdan da pay torpaq sahəsi ayrılıb.